Qafqaz Universiteti Texnoparkında Koç Sistem Azərbaycan şirkətinin qurduğu tədqiqat mərkəzinin açılışı oldu. Tədbirdə Qafqaz Universitetinin rektoru Ahmet Saniç, Millət Vəkili Akademik Ziyad Səmədzadə, Azərkimya İstehsalat Birliyi Müşahidə Şurasının sədri, Millət Vəkili Muxtar Babayev, Abşeron rayon icra hakimiyyəti başçısının mavini Fuad Cəbrayılov, Koç Sistem Azərbaycan şirkətinin baş direktoru Əli Bülənd Kutvan və digər nümayəndələri, eləcə də başqa yerli xarici qonaqlar universitetin müəllim və tələbə heyətdə iştirak edirdi. Çıxış üçün kürsüyə dəvət edilən rektor Ahmet Saniç universitetin Koç Sistemlə əməkdaşlığı barədə fikirlərini bölüşdü. O bildirdi ki, ölkənin güclü olması güclü universitetlərdən də asılıdır. Güçlü üniversite olmanın en önemli şartlarından birisi sanayi ve iş dünyası ile emektaşlık yapmaktır. Güçlü sanayi kuruluşlarının kurulması ve dayanıklı devamının en önemli şartlarından birisi de üniversitelerle yapacakları emektaşlıklardır. Bu emektaşlık da ekonomik ve sanayi yönde güçlü bir ülkeyi doğuracaktır. Kafkas Üniversitesi yıllardır prezidentimiz Cenab-ı İlham Aliyev'in neft kapitalini insan potansiyeline çevirme idealarını hayata geçirmektedir. 5000'den artık mezunumuz, Azerbaycanımız ve dünyanın 67 ülkesinde ya çalışmakta veya master doktora eğitimi yapmaktadır. Daha sonra çıxış üçün söz Koç Sistem Azerbaycan şirketinin baş direktörü Əli Bülent Kutvan'a verildi. Koç Sistem Azerbaycan olarak Bakü'de bir ARGE merkezi kurma sürecini başlattık. Tədbirdə iştirak edən millət vəkili akademik Ziyad Səmədzadə də mərkəzin açılışı ilə bağlı ürək sözlərini bölüşdü. Millət vəkili qeyd etdi ki, Qafqaz Universiteti dünyanın aparıcı universitetlərindən birinə çevrilməkdədir. Azərbaycanda bu istiqamətdə son illərdə çox böyük işlər görülür. Dünyada baş verən qlobal sarsıntılara baxmayaraq, Azərbaycan iqtisadiyyatı dinamik inkişaf edir və sözün əsl mənasında neft faktorundan asıllığın azaldılması istiqamətində cəsarətli addımlar var. Və Cənab Prezidentin təhsilin inkişaf strategiyası ilə bağlı imzaladığı sərəncamda birbaşa göstərilir ki, təhsil real iqtisadi həyatla əlaqələndirilməlidir. Qafqaz Universiteti dünyanın aparıcı universitetlərindən birinə çevrilmək tələbəsindədir. Biz çox sevinirik ki, artıq burada Abşeron rayonunda büyük geleceği olan bir üniversitet yaradılım ve bu üniversitet yarandığı günden inovatif düşünce, kreatif düşünceler istikametinde de büyük işler görür ve biz bunun bugün de eyanı şahidiyiz. Digər qonaqlar da çıxış üçün kürsüyə dəvət edildi. Çıxış edənlər universitetin sənaye şirkətləri ilə əməkdaşlığını yüksək qiymətləndirdi. Təbrik və məruzələrdən sonra qırmızı lent kəsildi və qonaqlar tədqiqat mərkəzi ilə tanış oldular. Tədbir iştirakçıları fikirlərini Qafqaz TV ilə də bölüşdü. Koç Sistem yazılım alanında Türkiyənin öndə gələn şirkətlərindən başında geliyor. Biz yazılım alanında da 2009'dan itibaren de ARGE merkezimizin açılışını yaptığımız Türkiye'deki operasyonumuzun uzantısı olarak Kafkas Üniversitesi'nde bu faaliyetlerimize devam edeceğiz. Yurt dışında yaptığımız birçok proje var. Bu projelerde Kafkas Üniversitesi'ni konumlandıracağız. Buradaki akademik personeli, çalışanları o projelerin içine adapte edeceğiz, monte edeceğiz. Aynı şekilde Türkiye'deki kendi ürünlerimiz var. Bu ürünleri de burada bir şekilde Azerbaycan pazarına üniversiteyle beraber sunmak niyetindeyiz. Şöyle söyleyeyim, ben Koç Sistem Azerbaycan MMC'nin baş direktörü olur olmaz ilk verdiğim karar ARGE merkezinin kurulmasıydı. Çünkü Azerbaycan'ın gayri neft sektörünün inkişaf ettirilmesi çok stratejik önem taşıyor. Koç Sistem'de biliyorsunuz 70 yıldır IT sektöründe faaliyette bulunan bir şirket. Yüzlerce geliştirdiği çözüm ve ürün var. Buradaki Kafkas Üniversitesi Teknopark'taki ARGE merkezinde öncelikle Türkiye'de geliştirdiğimiz ürünlerin Azerice'ye lokalize edilmesi ve Azerbaycan mevzuatına ve Azerbaycan'daki özel ihtiyaçlara göre uygunlaştırmasını yapacağız. Bu kısa vadeli amacımız ama orta ve uzun vadede bu ARGE merkezimizde yeni ürünler tasarlamayı ve bunu global pazarlara sunmayı hedefliyoruz. Böyle bize çok heyecanlandıran büyük bir amacımız var. Bizim Teknoparkımız Üniversite daxilində bir texnopark olduğuna görə bu həm ölkəmizdə innovasiya fəaliyyətlərini dəstək verməklə yanaşı, eyni zamanda bu innovasiya fəaliyyətlərində Koç Sistemin fəaliyyətlərlə Qafqaz Universitetinin birgə fəaliyyətləri xüsusi töhfələrə səbəb olacaq. Qeyd edək ki, Koç Sistem bu texnoparkda fəaliyyət göstərən müxtəlif şirkətlərdən biridir.
Xəyələn Barsqısı, Nurlan Hüseynova, Yunus Hilal Akçay, Qafqaz TV.